Salam Səməd Ağa müəllim. Bugün sizin universitetdə gözəl bir tədbir baş verdi. Xanlar Əhmədovun heykəltaraşlıq əsərlərinin sərgisi. Siz də sərgidə iştirak edirsiniz, açılışda da çıxış edirsiniz, elədir? Bəli. Xanlar müəllimi çoxdan tanıyırsınız? Çox, lap çoxdan. Amma mən yəni həmyaşıq, çox bir beynəlxalq sərgilərdə, yəni bir ailə dostu kimi. Həmişə bizi gəlib gedən, yəni çox gözəl insan, sənətkardır, yəni Azərbaycanın ən büyük sənətkarlarından biridir. Çox gözəl sənətkardır. Onunla beynəlxalq sərgilərdə də çox olmuşuq. Bulqaristan, Şuvaşistan, Moskvada mərkəzi rəssamlar evində beynəlxalq sərgidə də iştirak etmişik bərabər. Həm yol yoldaşı kimi. Çox gözəl rəssamdır, insandır, qəlbi çox tənidir, insanlara kömək edən, yardım edən, hər tərəfi demək olar ki, böyük bir insandır. Xalq rəssamı, dosent, əməkdar incəsənət xadimi, bunlar aydındır. Bəs bir müəllim kimi? Müəllim kimidir, çox gözəl belə insanlar, yəni müəllimliyində bütün müəllimlərlə də çox səmimi rəftar edən. Heç kimin qəlbini qırmayan, heç kimə belə bir incik deyilən bir söz söyləməyən bir insandır. Yəni, hamısı da razıdır müəllimlərdə, tələbələrdə. Tələbələr də çox sevir onu. Tələbələrin münasibəti? Tələbələrin münasibəti çox yüksək. Yəni, bəzən deyir ki, hanlar müəllim qiyməti yüksək verirsən. Bir eşi qoy uşaqdır, qoy tələbədir, öyrənəcək. Yəni, yüksək qiymət verir. Biz müəllimlərə biraz etiraz etsək də, amma o tələbənin belə qəlbini qırmaq istəmir, incitmək istəmir. Belə bir insandır, səmimi bir insandır, ürəyi geniş bir insandır. Amma sənətkarlığıma da söhbət olabilir, çox əsərləri. Həm burada, həm xaricdə, Azərbaycanda tanınmış bir rəssamdır. Çox gözəl. Səməd Ağa müəllim, bizim jurnal tanış olaq jurnallardanır. Özünüz haqqında bir balaca məlumat versəz, çox gözəl olar. Mən 1978-ci ildə Leningrad Muxinə, yəni indi Petersburgda Muxinə Akademiyasını bitirmişəm. Bəli. Rəssamlıq Fakültəsini. Ona Rəzim Əzmizadəni bitirdikdən sonra oranı bitirmişəm. Avropa, Asiya, Ümumtar Elmlər Akademiyasının fəxri ünvanını almışam Qazan şəhərində, Tatarstanda. Dünya Rəssamlı Akademiyasını üzvüyəm. Xanlar müəllim də Dünya Rəssamlı Akademiyasının akademiki üzvüdür. Biz də biz Azərbaycanda bir 9 nəfər var üzvləri seçilir. Biz də ikimiz də yəni oranın üzvüyük. Bir də, mən də bir neçə illər Türkiyədə işlədim, Antalya şəhərində Gözəl Sənətlər Fakültəsini, yəni Rəssamlıq Fakültəsinin quruçusuyam. Oranı bıraxıb, yəni vətənə döndükdən sonra oraya mənə dəvət etdilər. Mən də orada çalışmağa başladım İncəsənət Mədəniyyət Universitetində. Azərbaycan Rəssamlar İttifaqının üzvüyəm, UNESCO-nun fəxri professoru ünvanım var. Bir çox ünvan medalları var, amma hamısını xaricdə almışam. Bəli. Burada Azərbaycanda heç bir şey almamışam. Yəni, hamısını mən biraz şey deyiləm, yəni, tələbkar deyiləm. Artdır, ünvandır, amma xaricdə, yəni bu Bulqaristanda ən yüksək, yəni 20 xarici dövlətin arasında beynəlxalq simpozyumda iştirak elədiyi kanlar verdi. Bizə verdilər Azərbaycana, o ünvanı da, yəni ödülü də biz aldıq. Yəni 20 dövlət içərisində simpozyuma qatıldı. Sezapo kəndində, şəhərində çalışdıq, simpozyumda iştirak elədi. Yəni biz davamlı, keçən ildə xanlar müəllim oradaydı. Yoldaşıyla bərabər orada heykəl işləri, çalışmaları oldu. O da gözəl əsərləri yaratdı. Yəni bu bizim fəxrimizdir. Yəni biz Azərbaycanın harada olsaq, yəni mən deyim ki, Şimal Buzlu Okeanı can olmuşam. Yəni Danimarkada 3 şəhərdə sərgi açmışam.
İtalyanın başlanğıcından aşağısına qədər səyahətdə olmuşam. Baden-Baden'da, Nürnberg şəhərində, Avstriyanın Schwaz, Innsbruck şəhərində aylarla qalıb yani, iştirak etmişəm. Sərgilər, fərdi sərgilərini açmışam. Dünyanın bir çox ölkələrində demək olar. Rusiyada, Azərbaycanda da, Antalya'da çox sərgim oldu. Türkiyənin İzmir şəhəri, İstanbul, Ankara, bir çox şəhərdən sonra sərgilərim var. Ama aslında budur. Ama azaz yani dostumuz, kardeşim, xanlar benim. Yani o büyük sənətkar. Həqiqətən Azərbaycanımızın fəxridir. Büyük sənətkar. Səməd ağa müəllim, pedagoji fəaliyyət dövründə tələbələrin arasından istedadlıları yetişibmi? Bəli. Bir kişinin adını çəkə bilərsin? Ədalət Məlmədov, mən pedagoji universitetində də dərk edir. O illərdə mənim tələbələrimdən birisi Ədalət Məlmədov. Çox gözəl, Azərbaycan rəsəmlər tifamiyyəsi oldu. Sonra Türkiyədə çalışmağa başladı, Kastamonu şəhərində. Yəni, o təmsil etdi Azərbaycan. Yəni, artıq dünyada tanınır. Tanınmış bir rəssamlardan idi. Amma ki, bir çalan olaraq həyatdan köçdü. Amma o əsərləri yaşayır. Əsərləri yaşayır. Yaşayır, əsərləri yaşayır. Səməd ağa müəllim, ailənizdə davamçılarınız var mı? Yox, mənim ailəmdə rəssamlıq, əsərlərdə belə davamçı yoxdur. Amma Türkiyədə davamçılarım çoxdur. Arayırlar mənim tələbələrim orada. Axtarırlar, soruşurlar. Burada sərgi açmaq istəyirlər. Çox bacarıqlı tələbələrim var. Yəni işte. Qazandırmışam Türkiyədə çox böyük. Gəncləri yəni öyrətmişəm şey. Çox gözəl. Çox sağ olun Səməd ağa müəllim. Sizə də, sizin davamçılara da, arzulara da uğurlar. Çox sağ olun. Çox sevdim, çox sağ olun.